Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Son günlər Ermənistandan Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri üçün canlı qüvvə, silah-sursat, mina eləcə də digər hərbi təyinatlı vasitələrin daşınması intensivləşib. Bu daşımalar xüsusilə gecə vaxtı və dumanlı hava şəraitindən istifadə etməklə həyata keçirilir. Bu barədə Azərbaycanın Müdafiə Nazirliyinin yaydığı bəyanatda məlumat verilir. Bildirilir ki, qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən bəzi dağlıq və torpaq ərazilərindən keçməklə bir neçə marşrut üzrə yeni yolların çəkilməsi, həmçinin köhnə cığırların genişləndirilməsi üzrə işlər həyata keçirilir. Bu məqsədlə hərbi mühəndis və xüsusi texnikadan habelə işçi qüvvəsi kimi müqabiləli əsasda hərbi xidmətə cəlb olunmuş şəxslər və yerli sakinlərdən istifadə olunur. Məlumat verilir ki, son bir neçə gündə Xankəndi, Xəlfəli, Turşsu və bu marşruttan şimalda keçən Xankəndi, Kosalar, Mirzələr, Turşsu yollarında ermənilər tərəfindən qeyri-qanuni tikinti və təkmilləşdirmə işlərinin intensivləşməsi Azərbaycan ordusunun texniki müşahidə vasitələri ilə qeydə alınıb. Bu yollardan həmçinin qeyri-qanuni erməni silahlı dəstələrinin döyüş mövqeylərinin təminat və təchizatını həyata keçirmək üçün istifadə olunur.